Salam dəyərli izləyicilər, gəlin ey gəlin. Gör nə cür evlər tapmışıq dəyərli izləyicilər. 3 otaqlı, paket kupça dəyərli izləyicilər. Harda yerləşir? Zabrat Məhəmmədi yolun üstündə. Bura 2 dənə yol var dəyərli izləyicilər. Biri Küdəxan türmə yolu var, oradan da bura yol var. Məhəmmədin içindən də bura yol var. Yəni 2 dənə bunun ana yolu var dəyərli izləyicilər. Super vəziyyətdədir, gir yaşadır. Paket kupçadır. Qiymət də əvvəldən deyirəm dəyərli izləyicilər, 79 min manat. Gir yaşa ev dəyərli izləyicilər. Bu qiymətə kim alsa 79 minə kombini sizə hədiyyə eləyəcək ev yiyəsi dəyərli izləyicilər. Podval da qupquru dəyərli izləyicilər gördüyünüz kimi. Evin də altına qupquru göstərir. Podval da qupquru. Evin arxasında keçidimiz var dəyərli izləyicilər. Paket kupça hardasa 1.5 sotun içində 1.3 ola bilər. Yəni 1.5-ə çatır. Girək evlə tanış olaq dəyərli izləyicilər. Ana yoldakı yəni çox yaxındır. 2 dənə də bunun yolu var. Kommunallar da hamısı daimidir dəyərli izləyicilər. Gir yəni yaşa. Mətbəx mebelinə kimi hamısı yəni quraşdırılıb verilir sizə. Bax, lüstrləri kim var dəyərli izləyicilər. Bu bizim mətbəximizi. Yəni bu görürsüz mətbəx mebeli də hamısı içində. Super bahalı mebellərdir. Lüstrləri kimi hamısı quraşdırılıb. Siz hələ bir dənə zala baxın dəyərli izləyicilər. Zal vəbşe superin superi böyük. Yəni 3 otaqlı bu qiymətə dəyərli izləyicilər superdir. Yəni bu qiymətə kim alsa bax yenə deyirəm, kombini sizə hədiyyə eləyəcək. Kombinin hədiyyəsini bəlkə kimsə özü götürəcəksə, onda endirim eləyəcəyik. Bəlkə elə adam var ki, deyir mən kombi istəmirəm. Onda endirim eləyəcəyik dəyərli. Yaxşı da endirim olacaq. Otaqları da görürsünüz dəyərli izləyicilər necə genişdir. Bu desko otaqdır. Pərdələr, zatlar, hər bir şey quraşdırılıb. Bu da bizim yataq otağı. Bunun da lüstrü, pərdələri hamısı yerində dəyərli izləyicilər. Polda parıldayır da, lakı da elə vururlar ki, Allah can sağlığı versin ustalara. Bu da bizim sanitar qovşağı, istipol, aksesuarlar da dəyərli izləyicilər, hamısı içində. Buyurun, gəlin dəyərli izləyicilər, Abşeron rayonu Məhəmmədli qəsəbəsi yenə deyirəm, Zabrat Məhəmmədi yolundan da bura yol var. Məhəmmədi kəndindən də bura var. Yəni 2 dənə yol var. Türmə yolundan da Məhəmmədin içində bura yol var. 79 min manat paket kupça. Buyurun gəlin. Sağ olun, salamat qalın.